Mahkəmizə müraciət edən Rəqsanə Mehdiyevə məhkəmə qərarı olduğu halda övladının ona verilməməsi ilə bağlı Xəzər rayon icra və probasiya şöbəsi qarşısında baş verənlərə sivil etirazını bildirib. Vətəndaş keçmiş həyat yoldaşının hərbiçi olduğunu, adını demədiyi şəxs və ya şəxslərin onun arxasında durduğunu və qadın olduğu üçün zəif görülərək icraçıların öz vəzifələrini yerinə yetirmədiklərini qeyd edir. Rəqsanə Mehdiyeva həmçinin onu da əlavə edir ki, keçən 2 il ərzində övladını ona nəinki göstərmək, hətta telefonla danışığına belə icazə verməyiblər. Daha ətraflı video reportajda. 2 il uşağı məndən uzaqlaşdırıblar. Nə danışıq yoxdur, nə görüş yoxdur. Uşaqlar istər-istəməz soyuyubdur məndən. Məni görəndə ağlayır. Əllərində bəhanədir ki, uşaq ağlayır, biz uşağı sizə verə bilmərik. Bəs bu ailə məhkəmə qərarı nəyə lazım idi? Onu hakimlər fikirləşmirdi ki, uşaq atanı istəyir. İşiniz hansı icraçıdadır, ad soyadın? Xəzər rayon icra və probasiya şöbəsi. Baş icraçı Mübariz Abbasov, bir də icra məmuru Şəfəq Nemətzadə. Bəs siz məhkəmənin qərarını tələb etmirsinizmi ki, uşaq? Edirik, deyir ki, biz şərait yaratmışıq, uşaq ağlayır, biz onu sizə verə bilmərik məcburən. Amma şərait də yaratmırlar ki, uşaqla mən özümə əlaqə saxlayıram. Ümumiyyətən, burdan başqa yerdə siz uşaqla görüşmüsünüzmü? Yox, 2 ildir əlaqəmiz yoxdur. Yəni, bu uşaq da onun bacısını istəyir ancaq. Gedir uşağı, necə örgədiblərsə, bacısından belə çəkinir. Qaçır, ağlayır. Ancaq öyrətmə və təhkir alır. İcraçı ancaq onun əlinə bəhanə tutur ki, mən şərait yaratmışam. Bəs uşaq ağlayır, mən onu belə verə bilmərəm. Uşağın hüquqları var. Bəs bu uşağın hüququ yoxdur, mənim hüququm yoxdur. Azərbaycanda qadının hüququ yoxdur. Nə qədər olur? Qadın oldun deyəsən, ölməlisən. Bəs bizim hüquqlarımızı kimi müdafiə eləməlidir? Yəni, sizin uşağınızı qadın olduğunuza görə vermirlər. Ya hansı əsas göstərib vermirlər? Hə də o hərbiçidir. Deyir, mən hərbiçiyəm, heç kim mənə bata bilməz. Mənim arxamda adamım var. Sən deyir, kimsən? Kimlər də arxasında duran? Ad çəkmir, amma sadəcə deyir ki, mənim arxamda adamım var, deyir. Yəni, düşünürsünüz ki, icraçılar da ona görə icra eləmirlər? İcraçıların da nəsə maddi marağı var ki, bunu icra eləmirlər. Yoxsa nə, qanundur, 3 məhkəmənin qərarıdır, icra etsinlər də. Səbəb nədir axı? Yəqin ki, nəsə maddi maraqları var da, yəni, öz başına bunlar özlərinin vəzifəsini, təhlükə atası deyirlər. Hər halda nəsə maddi maraqları var ki, belirlirlər də. Bugündən sonraki hansı prosedurları etməyi düşünürsünüz? Tələbiniz nədir? İndi tələbi məhkəməyə verəcəm, görüş versinlər. Çünki bunların özlərinə qanında nə uşaqla görüş qoymurlar, nə də adi telefon zəngini belə qadağan edirlər. 5 yaşlı uşaq, özü qız uşağı, 2 bacı, ana qayğısına ehtiyac var. Ata hərbiçi, baba işləyir, nənə işləyir, mesistradır. Uşağa kim baxır? Mənim uşağım niyə dayı əllərində qalmalıdır? Yəni, anası olurlar, mən ona imtina etməmişəm. Anadan 9 hala görə uşağı alırlar. O halın heç biri məndə şükür Allaha yoxdur. Məhkəmələr mənə veribsə, bu icraçı kimdir ki, nə icra eləmir? Mən məhkəmə yollarında qalmışam, axı nəyə görə? Heç bir səbəb yoxdur axı. Hər yerdə qanun mənə tərəfimi saxlayıb, sağ olsunlar, hakimlər. Yəni, düzgünlüyə qiymət veriblər ki, 5 yaşlı körpə uşaq ananındır. Bəs indi niyə bu burada gəlib ilişmişik? Nədən də o hərbiçidir deyə, nə bilim, gücdə yanda adamı var deyə, qanun onun tərəfində olası deyil ki. Mən də burdan xahiş edəm, bizim xanımımız, anamız Mehriban Əliyevada, mən balama qovuşdursun, bu işə bir əl qoysun, qol qoysun, nə olar? Yə qadınlıq deyə biz elə bütün gün əzilməliyik. Onsuz da ailə həyatında 5 ildir mənə zülümlər verdilər, sustum uşaqlarıma görə. Dedim, ailə də dağılmasın. Amma olmadı, yenə də əl çəkmirlər də, cəmat da boşanır da. Olmaz ki, insan kimi dostca boşanarsan, nə vaxt sən gəl uşağı gör, get, mən sənə şərait yaradırım. Də bunlar kimi qəddarlıq olmaz ki, uşağı anaya, uşağın səsinə də həsrət qoyurlar. Da bu qədər də olmaz, axı, insanın vicdan yaxşı şeydir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.